Statistikaya görə dünyada hər 10 nəfərdən biri CD daşı problemi ilə üzləşir. Səbəblər nədir, kimlər risk qrupuna daxildir? Sualları uzman uroloq Emin Məmmədov cavablandıracaq. Bu dəfəki mövzumuz CD kisəsi daşı, prostat böyüməsi və böyrək daşlarıdır. Bu xəstəliklərdən əziyyət çəkənlər bizi izləməyi unutmayın. CD ifrazı problemləri, bel ağrısı, prostat vəzi xəstəliklərindən xəbər verərmi? Kişi sağlamlığını təhdid edən məsələlərdən danışacağıq.